Qarabağla bağlı xəbərlərimizi erməni şərəfsizləri dislayk edir. Xəbəri layk like edərək bizə dəstək olmanızı xahiş edirik. Ermənlər yaxın həftələrdə daha böyük şok yaşayacaqlar. Ordumuz yaxın günlərdə başqa yaşayış məntəqələrinin də Azərbaycanın nəzarətinə qayıtdığını elan edəcək. Ordumuzun hədəfi Azərbaycanın ərazi bütövlüyünün tam təmin olunmasını həyata keçirməkdir. Fərux kəndinin azad olunması ilə ordumuz qarşıya qoyulan tapşırığını müvəffəqiyyətlə yerinə yetirib və bu qələbənin davamı gəlir. Bu döqəllərdə Azərbaycan Müdafiə Nazirliyi o cümlədən digər əlaqədar strukturlar lazım olan işi görürlər. Azərbaycan ordusu yaxın günlərdə başqa yaşayış məntəqələrinin də dövlətimizin nəzarətinə qaytmasını elan edəcək. Dünən Rus sülh məramlılar kobudluq edərək güya Azərbaycana şərt qoyurlar ki, siz burdan çəkilməlisiniz. Amma Azərbaycan Müdafiə Nazirliyi heç bir halda buna imkan vermədi. 1-ci Qarabağ savaşında milli qəhrəman Şirin Mirzəyevin rəhbərliyi altında oğullarımız Fərrux uğrunda döyüşlərdə çox böyük qəhrəmanlıq göstəriblər. Ona görə də Fərrux qələbəsinin davamı gələcək, buna heç kimin şübhəsi olmasın. Həssas Azərbaycan ordusu öz hədəfinə çatmaq üzrədir. Hocalı da qaydadacaq, yaxın vaxtlarda Ağdərə ilə bağlı da xoş xəbərlərimiz olacaq. Hər şey Xankəndi ilə bitməlidir. Necə ki 44 günlük Vətən savaşında hədəfimiz Şuşa idisə, burada da hədəfimiz Xankəndidir ki, o da yaxın həftələrdə olacaq qeyd edir ki bu məlumatları Bakupost.az-ın hərbi ekspert Üzeyir Cəfərov Xocalının Fərrux kəndinin Azərbaycan ordusunun nəzarətinə keçməsi ilə bağlı danışarkən bildirib.